Son dəqiqə, prezidentin yeni komandasında kimlər olacaq? Məlumata görə hazırda Başnazir Əli Əsədov tutduğu postdan vidalaşır. Onun yerinə prezidentin iqtisadi məsələlər üzrə köməkçisi Şahmar Mövsümovun təyin olunacağı real görünür. Bununla belə hazırcı Başnazirin müavini Şahin Mustafayevin də adı prezident tərəfindən Milli Məclisə göndəriləcəyi istisna deyil. Mənbələr bildirir ki, Mikhail Cabbarov İqtisadiyyat Naziri postundan gedəcək. Onun yerinə əmək məsələləri dövlət xidmətinin rəhbəri Mətin Eynullayev təyin oluna bilər. Mikhail Cabbarovun isə vice-prezident postuna gətiriləcəyi gözlənilir. Hökumət çevrələrində dolaşan başqa xəbərə görə hazırki Maliyyə Naziri Samir Şərifov da 20 ilə yaxındır tutduğu postla vidalaşacaq. Onun yerinə hazırki əhalinin sosial müdafiəsi naziri Sahil Babayevin təyin olunacağı gözlənilir. Mənbələr bildirir ki, Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərov da vəzifəsindən ayrılacaq. Onun baş nazirin müavini təyin olunacağı deyilir. Elm və Təhsil Naziri Emin Əmrullayevin də yeni kabinetdə təmsil olunmayacağı gözlənilir. Onun hazırda qurumun aparat rəhbəri vəzifəsində tutan Mətin Kərimlinin Ali Məhkəmənin sədri İnam Kərimovun qardaşı əvəz edəcəyi deyilir. Məlumatda o da bildirilir ki, Müdafiə Naziri postuna mülki şəxs təyin olunacaq. Hazırçı Nazir Zakir Həsənov təqaüdə göndəriləcək. Digər güc strukturlarından olan Daxili İşlər Naziri Vilayət Eyvazov da Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi Əli Nağıyev də öz postlarında qalacağı bildirilir. Gələn il 70 yaşı olacaq Ədliyyə Naziri Fikrət Məmmədovun isə vəzifədən gedəcəyi gözlənilir. Onun yerinə Xarici İşlər Naziri Ceyhun Bayramovun təyin olunacağı barədə iddialar olsa da mənbələr bunu təsdiqləmir. Mənbə günün səsi.